Haberçi bugün yüzlerle insanın aldadılarak pulunun mənimsənilməsi məsələsini gündeme getirecek. Koyduğu depozit müqabilinde işsiz olan gənclərin mühafizə xidmətinə cəlb edilməsi adıyla milyonlarla pul mənimsənilib. İş tapmaq için borç xərc toplayıb 5000 manata kadar pul ödeyen insanları çaşdıran, düşdükləri psixoloji vəziyyətlə yanaşı bu işi həyata keçirənlərin mühafizə şirkətinin lisenziyasının olmasıydı. Mövzunu Ayten Abdullova devam ettirecek. Danışacağım problemden əslində heç kəs sığortalanmayıb. Bu iş axtaran istənilən şəxsin başına gələ bilər. İllər əvvəl belə tələlər Vahid Bank Muncuq Əməliyyatı adı ilə qurulurdusa, indi vəziyyət bir qədər dəyişib. Əvvəlcədən depozit ödə, sonra səni işə götürsünlər və yüksək əmək haqqı vəd etsinlər. Söhbət Qala və Azər Mühafizə adlı şirkətlərin insanların başına gətirdiyi oyundan gedir. İndi də 200-dən çox şəxs məhz eyni tələyə düşüb ki, bu da fırıldaqçılığın əhatə dairəsinin geniş olduğundan xəbər verir. Paytaxta daxil olmaqla Respublikanın bir neçə rayonunda eyni şəxsə məxsus adı çəkilən hər iki şirkət insanlara əvvəlcədən 1000 manatdan 5000 manata qədər qurumun hesabına depozit ödəməklə işə qəbul edib. Bununsa müqabilində işçiyə vəd ediblər ki, qoyduqları depozitin 50% miqdarında hər ay əmək haqqı alacaqlar. Daha dəqiq şirkətin vədinə görə 5000 manat depozit qoyana şirkət ayda 2500 manat maaş verməli idi. Pulun adını koydular ki, müəyyən sənədləri gedəcəkdir. Sizə mühafizədə işləmək üçün sizə nə bilim lisenziya veriləcək. Güya ki, siz bu mühafizəni qurtarmısınız. 5 ayın cəmi 1 ayını bu tərzdə maaş alan işçilərə oktyabrdan bəri bir qəpik də ödənilməyib. Zəhmət haqqını kəsən şirkət hələ üstəlik işçilərin boynuna xidmətə daha çox işçi cəlb etməklə yanaşı digər tələblər də qoyub. Əmr şəklində adama 5 nəfər işə adam gətirirsiz. Kim işə adam gətirməsə özündən küsür. Kim istəyir ki işindən çıxsın? Mən də bu 3 nəfəri götürüb gəlmişəm işə. 3 aydır bunlar işləyir. Hər bir şəxsiyyətdən 50 manatdan pul maaşımıza tutulubdur. Harada görmüsünüz 50 manata lotariya paylanır? Saxtadır. Məqsədi müxtəlif tipli obyektləri qorumaq olan Qala və Azər Mühafizə şirkətləri lazımi prosedur qaydalardan keçərək vacib olan lisensiyanı alıblar. Bəlkə elə bu qanuni sənədin olması da daha çox adamın aldanmasına səbəb olub. Ekspertlər deyir ki, mühafizə şirkətləri qeydiyyatdan keçərək lisensiya almaq üçün yalnız bircə dəfə 3000 manat məbləğində rüsum ödəyirlər. Amma bu rüsumu mühafizə şirkətini yaradan şəxs ödəməlidir. İşə qəbul olan yox. Ədliyyə nazirliyinin qeydiyyatdan keçdikdə bunların nizamnamələri var. Bunların fəaliyyətini tənzimləyən bütün faktlar, hüquqlar, vəzifələr hamısı orada öz əksini tapır. Millət vəkili Çingiz Qənzadə isə məsələyə fərqli aspektdən yanaşaraq insanları belə hallarda daha diqqətli olmağa çağırır. Onun o nizamnaməsi ki təsdiq olunub, o nizamnamədə depozit anlayışı ola bilməz. Yəni ədli orqanları onu qeydiyyatdan keçirə bilməz. Və vətəndaşlarımız da çox təəssüf ki, bunu tələb eləmirlər. Yəni onların əsasnaməsi ilə tanış olmalı idilər, əsasnaməni oxumalı idilər. Daxili İşlər Nazirliyi zərər çəkənlərdən birinin müraciəti əsasında məsələni araşdırıb. Dələduzluq edən şirkətin direktoru Vüqar Hüseynov zərər çəkmişlərə xeyli miqdarda zərər vurduğu üçün Cinayət Məcəlləsinin bir neçə maddəsi üzrə ittiham edilərək onun barəsində həbs qəti imkan tədbiri seçilib. Yəqin ki, aparılan istintaqdan sonra zərər çəkmişlərə dəymiş maddi ziyan təqsirləndirilənin vəsait hesabına ödənilər. Problem 5-10 nəfərin başına gəlsəydi, onu bu qədər qloballaşdırmazdıq. Məsələn, diqqətdə saxlayacaq.